Sabahınız xeyir, Mirela baxırsınız. Bugün 20 yanvar hadiselerinin 33. il dönümüdür. 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə Azərbaycan xalqının azadlıq eşqini, azadlıq istəyini boğmağa çalışan Sovet ordusu Bakı şəhərinə qoşun yeritdi və nəticədə 141 nəfər dinç əliyalın sakin qətlə yetirildi. Və bugün Azərbaycan xalqı 33 il əvvəl şəhid olan vətəndaşlarını yad edir. Biz Şəhidlər Xiyabanındayıq və səhər saatları olmasına baxmayaraq artıq biz burada vətəndaşların axınını hiss edirik. Nəinki vətəndaşlar, o cümlədən bir sıra rəsmi qurumların əməkdaşları, nazirliklər artıq Şəhidlər Xiyabanına gələrək şəhidlərimizin əziz xatirəsini yad edirlər və Şəhidlər Xiyabanına gələnlərin arasında 20 yanvar günü şəhid olan Azərbaycan xalqının nümayəndələrinin qohumları var. Biz kimisi atasını, kimisi qardaşına, kimisi bacısını ziyaret eləməyə gəlib. Bugün onların arasında xeyli sayda yaxınlar var. Və təbii ki, ən təsir edəcək məqam isə ondan ibarətdir ki, hər kəs 20 yanvar hadisələri zamanı şəhid olan və indiyə qədər də kimliyi məlum olmayan naməlum qəbirləri də ziyaret edirlər və həmin o məzarlıqları heç bir məzarlıqlardan fərqləndirmirlər. Və biz artıq 3-cü ildir ki, 20 yanvar şəhidlərini bir başqa yad edirik. Çünki 2020-ci il sentyabr ayının 27-sindən noyabr ayının 10-una qədər davam edən 44 günlük vətən müharibəsinin nəticəsində Azərbaycan 30 il ərzində işğal altında olan torpaqlarını azad etdi və bugün 20 yanvar hadisələrində şəhid olan həmin soydaşlarımız işğaldan azad olunan ərazilərimizdə də anılır. Və Şuşada, Laçında, Kəlbəcərdə, Ağdamda, Füzulidə, Cəbrayılda, Qubadlı və digər bütün tarixi Azərbaycan torpaqlarında. Və onu qeyd etmək istəyirik ki, artıq 3 ildir ki, bugündən 3 ildir ki, Azərbaycan xalqı öz şəhidlərini tam başqa bir hissindən yad edir. Şəhidlər Xiyabanından ən son məlumatları çatdırmağa davam eləyəcəyik. Odur ki, realı izləməkdə qalın və gün ərzində şəhidlərimizi yad etməyə gələn vətəndaş axınını, vətəndaş burada birliyini, həmrəliyini sizə göstərməyə çatdıracağıq. Realda qalın.